Bugün biz Şəmkir rayon Dəllərcəyər kəndindəyik. Burada illərdir ki, xeyriyyətçilik ənənələsi davam etməkdədir. Kəndin abadlaşdırılması və digər xeyriyyə tədbirlərində bu kəndin gəncləri ilə yanaşı Rusiya Federasiyasında yaşayan gənclər də fəal iştirak edirlər. Belə ki, son günlərdə kənddə abadlaşdırma işləri həyata keçirilib. Bu işlər çərçivəsində kəndin əsas mərkəzi küçəsində yol boyu 4 dayanacaq qurulub. Gənclər üçün nəzərdə tutulan oyun meydançasında oturacaqlar və idman qurğuları qurulub. Uzun müddətdir yararsız olan yol təmir olunub. Bildiyimiz kimi Respublikanın hər bir yerində olduğu kimi o Şəmkir rayonunda və o cümlədən Dəllərcəyər kəndi günü gündən abadlaşır və gözəlləşir. 30 ildən artıq işlənməyən bir küçəsi yenidən bərpa olunaraq və xəstəxananın və uşaq bağçasının kənarında hansı ki məktəbə gedən yol həmin yol çıngıl daşla döşənərək və hasarla görülərək vətəndaşların istifadəsində vətəndaşlara təhvil verilmişdir. O cümlədən bildirirəm ki, Dəllərcəyər kəndinin deməli idman meydançasında gənclərin istifadə etdiyi hansı ki idman alətləri və o cümlədən skamyekalar düzəldilmişdir. Bunların hamısı bildirirəm ki, Dəllərcəyər kəndinin Rusiyada yaşayan və Dəllərcəyər kəndində olan gənclərinin təşəbbüsü ilə olmuşdur. Rusiyada yaşayan gənclərimizin təşəbbüsü ilə dayanacaqlarımız dəyişilib. Bizim kəndimizin əhalisi rayona gedib gəlməyi rahatlaşıbdı. O bir kəndlə bizim kəndin arasında bir yolumuz var idi. Onu biz 30 ildə aça bilmirdik. Həmin yolumuzu açıbdı. Kəndimizdə yaşayan cavanları sağ olsunlar, var olsunlar ki, bütün onlara minnətdarımızı bildiririk. Gözəl görülən işlərlə bağlı, məsələn ki, kəndimizdə stollar, stadionda, idman meydançasında lazım olan turniklər, sanitar qovşaq, yolların çoxdan bir 40 il 50 il olan bağlı yolumuzun açılmağı. İndən sonra da inşallah ki çalışacaq lazım olan yerləri, düzəlməyən yerləri. Hər şey yaxşıdır, cavanların zövqünlə istəyirik ki, düzəlsin, yaxşı olsun. İnşallah onlar da düzəldib, düzüb qoşacaq. İlkin Həsənov, Nicat Şıxəliyev, Şəmkir TV.